Dövlət başçısının ətrafında olmaqla, ona mənəvi, siyasi dəstək verməklə, onun hər dəqiqə çağırışına belə dəyişi, səs verməklə onun yanında olmalıyıq. Bu nə yaltaqlıqdır? Bu vətən bunu tələb edir bugün. Bugün bizim o şəhidlərimizin ruhu bizdən bunu tələb edir. Yoxsa ki, gedib hərə bir tərəfdə kimsə qızışdırmaq, icra başçıları siz görürsünüz də, görürsünüz, gedirlər hansı bir şəhidə də qoyulur. Bunlar mənə zəng edirlər ki, məsələn, Göygöl rayonu icra başçısını əvəz edən bir narkoman orada var. Birinci mavili indi oturub orada hələ yana. Şəhidi olubdu, gətirib onu qəbirstanlıqda qoymurlar ki, bəs belə-belə basırılmasın. Nədir bunun arvadı Kəlbəcəridir, bu keçir Kəlbəcər qəbirstanlığı olsun. Bunun başına bax, bunun qafasına bax. Gör, bunlar nə qədər ağılsız, şüursuz adamlardır. Yaxşı, buna baxan adamlar hara baxır? Hə, bizə də elə deyir, deyim, deməyək, yaxşı. Ali başkomanda, axı bunlar yığla-yığla gəlir, böyük bir ideoloji bomba kimi partlayır, narazılıq yaranır. Heç olmasa gəlin bunun qarşısını vaxtında alaq da, bir qangirinə düşəndə onu vaxtında kəsəndə bədənin hər yerinə yayılmır. Mən də bundan da törü özümü öldürürəm, nə deyirəm, yayılmasın da. Siz niyə məni qorxusunuz? Axşı, burada zəng edirsiniz, onu demə, bunu demə. Nədir, nə? Gəlib öldürün. Olsa ki, niyə deməyin? Onu demə deyən adamlar sizi başqa nə ilə təhdid edirlər? Hər şeyin nə olacaq? Hər canlarına azar olacaq. Güya ki, biz ölümümüzdən qorxan insan. İki dənə əmmə olub şəhid olsun, birini gəl. Hər şey edirlər. Bunların vicdanı yoxdur. Bunların kimlər daha sağlam? Var. Bir mən dedim də, Ramiz Mehdiyevin komandasıdır. İndi belə nazirlər var, köpüşüblər ki, sən Ramiz Mehdiyev haqqında niyə bu sözləyirsən? Ya bu erməni də. Ya bu Erməni dövlət başçıları xəyanət elədi. Bu Mehriman xanımı xəyanət elədi. Azərbaycanın işğaldan azad edilməsindən qarşı neçələrdə çıxdı, dayandı, döşünü verdi, durdu, qoymadı. 30 ildir bizim ermənilər, onların qohumları gəldi Xan kəndində, onun ətrafında məskunlaşdılar. Yəni indi gördünüz o çıxandan sonra nələr oldu? Nə istəyirsiniz bizdən? Nə verib alınmışsınız? Çayınızı, çörəyinizi yemişik, hansınız bir stəkan çayınızı içmişik? Nə istəyirsiniz qoymuşsunuz? Ay su heç olmamışsa Ali Başkomandanımızın ətrafında buna bu müharibə dövründə vətən müharibəsində buna kömək eləyir. Yəni bu baxımdan mən dediyim odur ki, onun o müəyyən adamların da tutqasına getməyə dəyməz. Biz Ali Başkoman nə deyir onu eləməliyik? Başqa söhbət yoxdur. Burada parçalanmağa meyilli qüvvələr var. Parçalanmaq istədiyi eləyən qüvvələr var, onlar qismən nail olur. Amma biz buna imkan verməliyik, bunu qarşısı alınmalıdır. Biz kütləvi tədbirlər keçirməliyik, yığışmalıyıq, öz tərəfdarlarımızı eləməliyik, şəhid ailələrindən tez-tez görüşlər keçirməliyik, onları dərdin azarına qalmalıyıq. Yoxsa bu milyarderlər oturub hamısı Azərbaycan hökumətinin nazir əksəriyyət ermənilərdən ibarətdir. Arvad erməni, nənəsi erməni, dayısı erməni, deputatlarımızdan odur görürsünüz də nələr çıxır. Gedin də gəlin prezidentimiz torpaqlarımızı işğaldan azad edib. Gəlin indi bunu ideoloji baxımdan möhkəmləndirək də. Binanı kimşi gəlin bunu sementini çox eləyək, uçmasın. Söhbət bundan gedir. Aydındır. Şəhidlərdən danışdıq. Ard-arda bizə də Laf TV-yə də artıq müraciətlər daxil olur. Həm həbs ailələrindən, həm şəhid ailələrindən. Biraz insanların onlarla davranışı, insanlar deyəndə mən o siz dediniz icra hakimiyyətləri, müəyyən icra orqanlarda, müəyyən instansiyalarda onlarla laqeyd davranışından, biganəlikdən şikayət edirlər, narazılıq edirlər ki, yəni biganə yanaşırlar. Bunu şəhid ailəsindən də bizə gələn çoxsaylı müraciətlər deməyə əsas verir. İndi belə bir informasiya aldıq. Şəhid Xudayar Yusifzadənin ailəsi üçün ev tikiləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Vətən Müharibəsində şəhidlik zirvəsinə ucalan Xudayar Yusifzadənin hazırda kirayədə qalan ailəsi üçün sosial tərəfdaşının dəstəyi ilə fərdi yaşayış evinin tikilməsini öhdəsinə götürüb. Yəni bu cür addımlar atılmalıdır. Bu şəhidlər bu torpaq uğrunda canlarını fəda etdilər. Bu cür addımlar atılmalıdır ki, heç olmasa onlardan sonra geridə qalanlar bir narahatlıqları olmasın. Əvət xanım, bunu fərdi qaydada, bilirsən nə fərdi? Fərdi qaydada elib onu kim sözün reklam eləməsin. Gəlin belə görək. Həsən Əliyev küçəsindəki villaları, milyardlıq villaları. Bir də Varovskidəki villaları. İnventarizasiya yaparaq, kimlərindir, hansı məmurlarındır. Onları yarıya bölək, bütün şəhid ailələrinə bölək. Necə olar? Adam var ki, tanıyıram, 200 dənə Bakıda ev, zdaniyalarda evləri var. Bunları paylayaq da, bunları verək də. Bunun hamısı dövlətin nəzarətində, hamısı bilirlər də. Məsələn, milli təhlükəsizlik orqanları bunu bilir ki, kimin neçə yüz dənə evi var. Bunu nəylə alıbdır? Bunları bir-bir elə verir. Sən bu işlə kompleks yanaşmaq lazımdır. Yoxsa ki, bir şəhidin getdilər orada, buna demək, tələbatını ödədilər. Bu, ümumi bir qərar. Ali Başkomandanımız dedi, bunlar həməşə bizim, bizə nətərdir, başımızın tacı olmalıdır. Bunlar da biz fəxr eləmiş, bunlar torbalar azad edibdir. Sabah bunlar da bizə nətərdir, bu ailələri küstürməklə, gələcəkdə, onsuz da ki, biz hələlik bizdə müharibə qutarmıyıq. Hələ bizim bu xəmir çox su aparacaqdır. Deyirlər ki, elə gələcəkdə ilə Azərbaycandan heç kim getməsin. Hamı incisin, kəsin, bax, falan kəsin, balası öldü. Ona nə yaxşılıq, nə oldu ondan ötəri? Siz dediniz, xəmir çox su aparacaq, yəni hələ ondan sonra
Hərbi əməliyyatların növbət dəfə bərpası gözlənilir. Hər şey ola bilər. Hadisələr mümkündür. Hər şey. Ali Başkomandanımız dedi ki, əgər bunlar bizim o bəyanatda olan maddələrin hamısını yerinə getirməsələr, istər istəməz biz öz belə deyək, sözümüzün üstə dururuq. Niyə olmasın? Əgər bunlar çıxmırsa, bunlar bizim qanunlarımıza tabi olmayacaqlarsa, gəlsinlər Xankəndindəkilər bizim qanunlarımıza tabi olsunlar, bizim pasportlarımızı öpsünlər, gözlərinin üstünə qoysunlar.